Thank you.
Görəndə səniz aşıb. Bütün gəlir yarı rəhmətliklərdə göz qulağımda.
Hakka deyirdi və dedik ki, ha, o isə bu sözləri anlatamır, aşiq, aşiq. Mən deyəm, məşğul ləhçəsi, ha, Hüseyin deyim. Sonra görəm, göz vuru Şakir'i deyəm, bu aşiq. Aşiq, aşiq. Hüseyin. Ha, tarafa dedikləri. Hüseyin. Yaxşı. Növbə, uşaqlarım da yoxsa, meyxanaya çıxdılar, yoxsa gözəl incə sənət ustalar. Bir daha, adım da bir eşit, dinlidik, eşit, gəlin. Allah'a emanet olun. Meyxana dedi, meyxana ki payetədir.